ayıb olsun, ikimizə də ayıb olsun. Heç utanıb xəcalət çəkirsiniz elədiyiniz əməldə? Aşıq. Hə. Bir iş də olub da. Sən Allah, bu yeni il axşamı burax, çıxar gedək evimizə. Hara buraxım, ha? Hara buraxım? Asayişi pozmusuz. Xəbəriniz var? Xəbərlərə baxmamısınız? Dedə, baxmamız, ha? Valla xəbərim olmuyor. Xəbərim olmuyor. Xəbəri olmuyor. Nətər yolun xəbəri olmuyor, ha? Ay, nətər yolun xəbəri olmuyor? Buyur. Xəzər xəbərdə o gün bacıoğlu ilə geniş şəkildə danışmışıq, izahat vermişik ki, ki, bunun qocası var, bunun uşağı var, bunun hamilə qadını var. A, bunu partladırsınız. A, bu, bunlar qorxur, axı. Utanım yerimizə. Heç xəcalət çəkirsiniz. Aşıq, ola bilsin, Xəzər xəbərdə o yerini ötürmüşəm. Baxa bilməmişəm. Baxa bilməmişəm? Yox. Mən elə belə də bilirdim. Ona görə də həmən yeri kəsmişəm, WhatsApp-da paylaşmışam. Orada baxaydınız. Həmən yeri Instagram-da paylaşmışam. Orada baxaydınız. Həmən yeri Facebook-da paylaşmışam. Ahı, orada baxaydınız, hə? YouTube-da da paylaşmışam. YouTube dedim, yadıma düşdü. O, YouTube-da öz səhifəmi atmışam. Serjan Şixov. Evdə də deyərsiniz, hamınız ona abunə olarsınız. Yaxşı? Yaxşı. Yadınızdan çıxmasın. Bu adam sayı birə çox olsun. Yaxşı. Ha. Mən ürəyi yumuşaq adamam. Allah ki, mənim olsun. Haradan deyirəm, oradan cavab verirsiniz. İndi rəis gələcək. Baxaq görək, ona nə cavab verəcəksiniz? Serjan Şixov. Bəli, bacıoğlu. Bunlardır? Hə, bunlardır. Bunlardır. Serjan Şixov. Bəli, rəis. Deyirəm, bunlardır? Bəli, bunlardır. Ciblərindən çıxartmışam. Ay Rəzzaq da, ay Məsim da, axsaqqal kişilər sizi. Yaşlı başlı adamlarsınız, mən durum indi sizə nə deyim bax. Siz əksinə bu cavanları başa salmaqdan ki, bu zır paketləri partlatmayın, bunları satmayın. Öz uşaqlarımıza da xəsarət yetirə bilərsiniz. Ay Rəz, bunlar bunu satmır, partladı. Ola bilməz şükür. Elə şey olmaz, Şixov. Bunlar axsaqqal kişidir. Məsim dayı. Rəzzaq kişi. Şixov düz deyir. Bəli, rəis, düz deyir. Amma söz verir, valla bir də belə eləmərik. Yəni ki, kişilərsiz. Buna bax. Ay, axsaqqal kişilərsiz. Ay, sizə toyda el şənliklərində söz verirlər. Durursunuz axsaqqal kişilər kimi xeyir dua verirsiniz. Utanın, buna bax. Bu saçından, saqqalından utanın, ay Məsim. Deyir hələ nə qarim. Ay Rəzzaq da, ay bir döv sən üçün. Rəis, xaş eləm, bunu oğlumla qızım bilməz. Söz verirəm, bir də belə eləmərəm. Utanın, yaxşı, yaxşı, ayıb olsun. Gedin, gedin, bir də bana belə iş görməyin. Sağ ol, Allah razı olsun. Nə düşkə bağıma görmə. Gəl, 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 məni elə yolman sən çıxartın da. Mən nə bilirdim, pıfızlar paketdə canlıdır. Sən demədin ki, ha, uşaqlıqda olanda belə şeylər yox idi. Gəl bir, bu illəri bir uşaqlıq idi, hə? Mən də qoşuldum, sənə getdim, düşkə bağıma səni elə sonra danışacaq. Buna bax, şükür. Axsaqqal kişilərdir, saçlarına, saqqallarına utanmırlar. Ayıbdır ya. 5 manat pensiya alırlar, onu da aparıb verirlər, nə bilim, zır paketdir, fişəkdir, zaddır. Yaxşı, Şixov, burada nə qədər partlayıcı maddələr varsa, götür hamısını apar zərərsizləşdir. Baş üstə, rəis, baş üstə. Hətta otaqda heç kim yoxdur. Tamam,
Baş oğlu deyə bilərsən. Oğlu baş oğlu. Baş oğlu. Ha. İndi bu yeni ilə harda qeyd eləyək? Harda qeyd eləyəcəyik, dayı. Evdəkilərin hamısını yola salmışam rayondadır. Orada deyirsən baş oğlu deyirəm ki, qulluğundadır sən. Bu oldu qəşşək. Dayı, bunlar əməlli başlı qızışdılar, bunlar sakitləşən oxşamırlar. Buna bax, nə qoymadılar, fərri başlı biz bayram keçirdik. Nə də ki özləri. Şıxo, düşürsən aşağı, hamısın bas səri bunlar. Baş üstə. Operativ, tez. Töktülər. Sevgin evdəkilərdən çıxıb gedərdim rayonu. Dalcımında qoqlar oğlanı! Ağabey görmə! Bana başın! Silah! Bayanın! Art silah ha! Bayan görün! Ha silah var üstünde buradak silah var! Sakin! Ay bəs da kişi! Bir dəqiqə! Çatdınız bana! İndi hamuz! Düşürsüz qabağıma! Gedirik bayramı bir yerdə qarşılamağa! Tepezədə! Ha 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 ha!